Dövlət Məşğulluq İdarəsini çəkirəm. Mən bura gəlib getməkdən 2021-ci ildə adımı yazdırmışam. Gəlib getməkdən də yoruldum. Oranın müdiri Mehman məndən sonra gələnlərin hamısına İsmail rayonunun Kamarxoz idarəsində yol süpürməyə xadiməlik verdi, mənə vermədi. İsmail rayon Kamarxoz idarəsinə də gedib gəlirəm. Gedib gəlməkdən də yorulmuşam. İsmail rayonunun Kamarxozun nə əvvəlki müdiri, nə də sonrakı müdirləri mənə iş vermir. İşsizəm. Baxın, bax bu Gülüstan filanca, Gülüstan parkıdır. Bax burada yer də var. Müdirlər, nə məşğulluğun müdiri, nə Kamarxozun müdirləri Zaur və İnqilab mənə burada bir yol süpürməyi vermir. Mahnı eləyirlər ki, təsdiq olunmamışam. İş istəyirəm, işsizəm, pis vəziyyətdəyəm. Bütün imkanlı şəxslərdən kömək istəyirəm. Buradan cənab Prezident İlham Əliyevə, Mehriban xanım Əliyevə üzümü tutub deyirəm ki, bu məşğulluğa, Kamarxoza qoyduğunuz müdirlər mənə xadiməlik vermir. Gedirlər qocələrə, pensionerlərə, əsas kişi xeylaqlarına yol süpürməyi verirlər. Mənə vermirlər. Xahiş eləyirəm.